Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə günün kriminal xülasəsinə nəzər salaq. Sabirabadda qadın özünü bıçaqladı. 38 yaşlı kişi özünü astı. Mağazadan çörək almaq adı ilə evdən çıxdı, bir daha geri qayıtmadı. Ailəsi 71 yaşlı kişidən xəbər gözləyir. Mağaza sahibinin telefonu oğurlandı. Cəlilabadda ağır qəza, 2 nəfər hadisə yerində keçindi. Cəlilabadda 2 nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə gecə saatlarında yeni tikilmiş Ələt-Astara magistral yolunun rayonun Uzuntəpə kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, VAZ-2106 markalı avtomobil hərəkətdə olarkən yolda qoyulmuş dəmir beton maniyəyə çırpılaraq ciddi zədələnib. Qəza nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alan Bakı sakini 38 yaşlı Anar İsmailov və Zərdab rayon sakini Əbdülxaliq Novruzov hadisə yerində keçinib. Qəza yerinə gələn Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən sıxılmış vəziyyətdə qalan meyidlər çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Təyyar Nəsirli, Vüqar Qaliboğlu, Space, Cəlilabad. Biləsuvarda 38 yaşlı kişi intihar edib. Hadisə rayonun Çaylı kəndində qeydə alınıb. Belə ki, kənd sakini 38 yaşlı Həmidov Mayıs Əlipənahoğlu yaşadığı evin həyətindəki tövlədən özünü asaraq intihar edib. İntiharın səbəbi hələlik məlum deyil. Faktla bağlı araşdırma aparılır. Sabirabad rayonunda 34 yaşlı qadın özünü bıçaqlayıb, hadisə rayonun Rüstəmli kəndində qeydə alınıb. Belə ki, kənd sakini 34 yaşlı Zəminə Nağıyeva özünə bıçaqla xəsarət yetirib. Zəminə Nağıyeva qarnının ön divarının 2 ədəd kəsilmiş-deşilmiş yarası ilə Sabirabad rayon mərkəzi xəstəxanasına aparılaraq əməliyyat olunub. Hadisə polis əməkdaşlarının həmin qadının yaşadığı evdə həyat yoldaşının narkotik vasitə saxlamasında şübhəli bilinərək evdə axtarış aparmalarına etiraz olaraq baş verib. Yaralı ilə polis əməkdaşları tərəfindən də xəstəxanaya çatdırılıb. Həmin qadının əri 29 yaşlı Xəyyam Nağıyev polis tərəfindən tutulub. Belə ki, daxil olmuş məlumat əsasında Sabirabad rayon polis şöbəsi və Qaragüney polis bölməsinin əməkdaşları tərəfindən birgə həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən rayonun Rüstəmli kəndində yaşayan Xəyyam Nağıyev saxlanılıb. Polis əməkdaşları tərəfindən ona məxsus həyətyanı sahəyə baxış keçirilib. Bu zaman oradan kultivasiya yolu ilə yetişdirilmiş 10 ədəd çətənək yolu və 3 kilograma yaxın qurudulmuş marihuana aşkar edilərək götürülüb. Saxlanılan şəxs istintaqa təhvil verilib. Maddi sübutlar isə ekspertizaya təqdim olunub. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Təyyar Nəsirli, Vüqar Qaliboğlu, Space, Sabirabad. Bir itkin elanı nəzərinizə çatdırım. 71 yaşlı Nesteryuk Pavel Yeryomoviç 12 avqust 2018-ci il tarixində yaşadığı Qaradağ rayonu Lökbatan qəsəbəsi 2-ci massiv ev 5-dən çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 160 sm, gözlərinin rəngi mavi, orta bədən quruluşlu, saçları seyrək ağdır. Sol əlinin baş barmağı əzilmiş və yaddaşı zəifdir. Evdən çıxan zaman onun əynində ağ rəngli damadama qısa qol köynək, qara rəngli yan tərəfində ağ rəngli 2 ədəd zolağı olan idman şalvarı, başında ağ rəngli papaq, ayağında isə rezin çəkələk olub. Onu görənlərdən 012-445-22-22, 055-920-26-76, 070-502-62-72 nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Qaradağ rayonunda oğurluq hadisəsi baş verib, mağaza sahibinin telefonu oğurlanıb. Rəna Xəlil qızı Tağıyeva Sədərək Ticarət Mərkəzində işlədiyi mağazadan mobil telefonunun oğurlandığını bildirib. Həmin şəxs mağazaya daxil olur, telefonu götürür və bir qədər sonra mağazanı tərk edir.
Hazırda həmin şəxsin axtarışları davam etdirilir. Bu şəxsi görüb tanıyanlar 012 445 22 22, 055 512 75 99 və 055 518 23 03 nömrələrinə zəng vuraraq məlumat verə bilərlər. Hürə Əliyeva, Space. "32 yaşlı Vüsal Dövüşəli oğlu Osmanov iyul ayının 8-i 2018-ci il tarixində yaşadığı Səbail rayonu 20-ci sahə Elçin Əzizov küçəsi ev 1A ünvanından çörək almaq adı ilə evin yaxınlığında olan mağazaya gedib və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 176 sm, çəkisi 68 kg, gözünün rəngi qəhvə idi. Evdən çıxan zaman əynində cins göy rəngdə şal var, boz köynək, boz ayaqqabı olub. Evdən çıxarkən cibində 2 manat pulu da olub. Satıcıdan çörək və siqaret alaraq mağazadan çıxıb. Onu görənlərdən 050 721 65 60 nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün eyni məkanda, eyni zamanda görüşənə dək hələlik.